إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. بسم الله الحمد لله والصلاة والسلام على من لا نبي بعده وبعد. Sonra müəllif Hafizahullah Allah Taala'nın daha bir adından danışır, daha bir ismindən danışır. Ər-Raziqu Ər-Razzaq. Yəni Allah Taala'nın ruzi verən, bolluca ruzi verən, çox ruzi verən adından danışır. Və deyir ki, "Vaqad varada ismullah Ər-Razzaq fi mawadi' min el-Qur'anil Kerim. Qala Allahu Taala: İnna Allaha huvar Razzaqu zul quwwatil metin." Yəni deyir ki, Allah Taala'nın Ər-Razzaq ismi Quran-Kərimdə bir çox yerlərdə gəlmişdir və bunlardan Allah Taala'nın Əz-Zəriyat surəsi 58-ci ayda buyurmasıdır. Həqiqətən Allah ruzi verəndir, qüvvət sahibidir, mətindir. Və qalə ta'alə, vəllahu xayrur raziqin. Həmsin Allah Taala buyurmuşdur, Allah ruzi verənlərin ən xeyirlisidir. Və ya deyəlim, Allah ən yaxşı ruzi verəndir. Fəllahu subhanahu huvar rəzzaq, ey əl-mütəkəffil bi ərzaqil ibad, əl-qaim alə kullu nəfsin bimə yuqimuhə min qutihə. Yəni deyir ki, Allah nöqsanlardan uzaq olan Allah, o rəzzaq olandır, ər-rəzzaqdır. Yəni, o, yəni qullarının ruziləndirilməsini, yəni qulların ruziləndirilməsi onun üzərinədir. Yəni Allah qulları ruziləndirir və hər bir canlının onun, yəni ehtiyacı olan qədər azuqəsini Allah Taala yəni ona yetirir. O yüzdən də Allah Taala buyurmuşdur: "Və kəyyin min dabbatin لا دابة لا تحمل رزقها الله يرزقها وإياكم." Yəni Allah Taala Əl-Ənkəbut surəsi 60-cı ayda deyir ki, neçə-neçə canlılar vardır ki, ruzisini öz yanında daşıya bilmir. Onların da, sizin də ruzinizi Allah verir. O eşidəndir, biləndir. Başqa ayədə Allah Taala buyurur: "وَمَا مِنْ دَابَّةٍ فِي الْأَرْضِ إِلَّا عَلَى اللَّهِ رِزْقُهَا." Allah Taala Hud surəsi 6-cı ayda buyurur ki, yer üzündə elə bir canlı yoxdur ki, onun ruzisini Allah verməsin. Və ya Əl-Bəqərə surəsində Allah Taala buyurur: "Vallahu yarzuqu men yəşəu bi ğeyri hisab." Allah Taala istədiyinə hesabsız ruzi verər. Yəni hesabsız sayda ruzi verər. Hədə və qad zəkkərə subhanəhu və tə'alə ibadəhu fi məvadə adidə minəl Qur'anil kerim ənəhu və vəhdəhu raziquhuməl mütəkəffil bi əvqatihim və ərzaqihim və qad cəət təzkir bi hədə fil Qur'an fi məqamin. Və deyir ki, budur Allah Ta'ala nöqsansız və uca olan Allah öz qullarını bir çox yerlərində, yəni Qur'anın bir çox yerlərində qullarını zikr edir ki, Allah Ta'ala qullarına ruzi verəndir, onların ruzilərini öz öhdəsinə götürüb, onların azuqəsini, onların yəni dolanışını təmin etməyi, ruzilərini verməyi özlərinə götürüb və Qur'an-ı Kərimdə bunu xatırlatmaq iki məqamda qeyd olunubdur. Birinci məqam, Əl-Məqamin, Məqam Ət-Tafdil vəl-İmtinan və Məqam Ət-Dəvət ilə Ta'at vəl-Xeyr vəl-İhsan. Birincisi, daha doğrusu Əl-Məqamu Təfaddül, yəni Allah Taalanın lütf etməsi və yəni bəxş etməsi, quluna lütf etməsi. İkincisi isə Allah Taalanın bu ruzini verməsi ilə qullarını xeyrə və yaxşılığa, itaətə dəvət etməsi. Birincisinin misalı, hansı ki Allah Taalanın lütf etməsi, yəni bu verdiyi ruzini lütf etməsi baxımından və bəndəsinə, yəni bunu bəxş etməsi baxımından qeyd olmasına aid misal Allah Taala buyurur: "Və laqad karramna bani adam və hamalnahum fil barri vel bahri və razaqnahum min at-tayyibati və faddalnahum ala kathirin mimman xalaqna tafdila."
İsra surəsi 70-ci ayədə Allah təala buyurur: "Biz Adəm oğullarını hörmətli etdik. Onları quruda və dənizdə minik üstündə daşıdıq. Onlara pak ruzilər verdik və onları yaratdıqlarımızın çoxundan xeyli üstün elədik." وَأَمَّا الْأَمْثِلَةَ عَلَى الثَّانِي فَإِنَّ الْقُرْآنَ الْكَرِيمِ يُكْثِرُ فِيهِ التَّذْكِيرُ فِيهِ تَذْكِيرُ اللَّهِ عِبَادَهُ بِذَلِكَ فِي مَقَامِ أَمْرِهِمْ بِالْعِبَادَةِ وَأَنْوَاعِ الطَّاعَةِ وَمِنْ ذَلِكَ قَوْلُ تَعَالَى فِي أَمْرِهِ لَهُمْ بِالتَّوْحِيدِ. Və deyir ki, Allah Taala'nın, yəni ikinci məqama gəldikdə isə qeyd etdi, ikincisi isə Allah Taala'nın qullarına verdiyi ruziləri verdiyi ruziləri xatırlatması və bununla da onları özünə itaat etmələrinə dəvət etməsi və xeyrə və yaxşılığa dəvət etməsi ki, bu ikinci məqamdır. Buna da Quran-Kərimdə bir çox yerlərdə Allah Taala işarə edərək bu məqama əmr etmişdir ki, yəni ona ibadət etsinlər və xeyir növləri ilə yəni Allaha yaxınlaşsınlar, Allaha ibadət etsinlər və bu əmrlərdən biri də Allahın onlara, öz qullarına tövhidi əmr etməsidir ki, bu haqda da Allah təala buyurur: "Ya eyyuhannasu ubudu rabbakumullazi xalaqakum vallazina min qablikum la'allakum tattaqun allazi ja'ala lakumul arda firashan was-samaa'a binaa'a wa anzala minas samaa'i ma'an fa akhraja bihi minas thamarati rizqan lakum fala taj'alu lillahi andadan wa antum ta'lamun." Al-aya. Allah Teala Əl-Bəqara surəsi 21-22-ci ayələrdə buyurur ki: "Ey insanlar, sizi və sizdən öncəkiləri yaratmış Rəbbinizə ibadət edin ki, bəlkə Allahdan qorxasınız. O sizin üçün yeryüzünü döşəmə, göyü isə tavan etdi. Göydən su endirib onunla sizin üçün növbə-növ məhsullardan ruzi yetişdirdi. Siz də bunu bildiyiniz halda heç kəsi Allaha şərik tutmayın." وقوله تعالى في النهي عن القتل عن قتل الأولاد خوف الفقر: "ولا تقتلوا أولادكم خشية إملاق نحن نرزقهم وإياكم" الآية. Allah Teala həmçinin, yəni bu məqama daxil olan ayələrdən biri də Allah Teala yəni qullarına öz övladlarını kasıbçılıq qorxusundan dolayı öldürməmələrini əmr edərək buyurur: "Öz övladlarınızı kasıbçılıq qorxusundan dolayı öldürməyin. Biz onların da, sizin də ruzisini veririk." Əl-İsra surəsi 31-ci ayə. Həmçinin bu məqama daxildir, o da daxildir ki, yəni Allah Taala qullarına verdiyi, yəni Razzaq olan Allah, Ər-Razzaq olan Allah, çoxca, bolluca ruzi verən Allah öz qullarına əmr etmişdir ki, yəni Allah yolunda verdiyi ruzidən xərcləsinlər. Bu barədə də Allah Taala Bəqara surəsində buyurur: "Ya eyyuhallazina amanu anfiqu mimma razaqnakum min qabl an yatiya yawmun la bay'un fihi wa la khullah wa la shafa'a wal kafiruna humuz zalimun." Allah Taala buyurur ki: "Ey iman gətirənlər, alış-verişin, dostluğun və şəfaətin olmayacağı gün gəlməmişdən öncə sizə verdiyimiz ruzidən Allah yolunda xərcləyin. Kafirlər isə zalimlərdirlər." Həmsinin Ər-Razzaq olan Allah qullarına verdiyi ruzidən dolayı qullarına şükr etməyi əmr etmişdir. Bu da ikinci məqama daxildir ki, Allah Teala bu barədə buyurur: "Yə əyyuhəl-ləzina əmənu kulu min tayyibəti mə razaqnəkum və şkuru lilləhi in kuntum iyyəhu ta'budun." Əl-əyə. Allah Teala bu ayədə buyurur ki: "Ey iman gətirənlər, sizə ruzi kimi verdiyimiz pak şeylərdən yeyin və əgər Allaha ibadət edirsinizsə, ona şükür edin." Həmsinin, dəyərli müsəlmanlar, Ər-Razzaq olan Allah Subhanahu və Teala, yəni bu dünyada ruzi verdiyi kimi Allah Teala, yəni onlara axirətdə də ruzi verəcəkdir. Allah Teala'nın həmçinin bura Allah Taala'nın başqa ayələri də daxildir ki, sonra müəllif buyurur: "Və qəvluhu təala fi savabil iman və amel-is-salih." Və Allah Taala'nın yəni qulun imanı qarşılığında verəcəyi əcir, savab və salih əməli qarşılığında
yəni verəcəyi savab da bura daxildir. Allah Taala buyurur: "Fəllədīna əmənū və əmilus-sālihāti lahum mağfiratun və rizqun kerim." Əl-ayə. Görün Allah Taala Əl-Hədd surəsində nə buyurur? Dəyərli müsəlmanlar, Allah Taala buyurur: "İman gətirib yaxşı işlər görənlər üçün bağışlanma və bol ruzi hazırlanmışdır." Subhanallah. Allah Subhanahu taala öz qullarını bu dünyada ruziləndirdiyi kimi axirət günü də onları saysız hesabsız ruziləndirəcək və öz cənnətlərinə daxil edəcəkdir. Subhanallah, Ər-Razzaq olan Allah necə də əzəmətlidir. Həmçinin Ər-Razzaq olan Allah qullarını halal ruzi tələb etməyə də rəğbətləndirərək buyurmuşdur: "Huvəllazi cəalə lakumul arda zalulan famşu fi manakibiha və kulu min rizqihi və ilayhin nüşur." Əl-ayə. Allah Taala Əl-Mülk surəsində buyurur ki: "Yeri sizin ixtiyarınıza verən odur. Onun hər tərəfində gəzin və Allahın ruzisindən, yəni verdiyi ruzilərdən yeyin, siz ona qayıdacaqsınız." "Varizqullahu li'ibadihi nəvən." Və Allah Taalanın qullarına verdiyi ruzi iki növdür. Əl-əvvəl rizqun am, yəşməlul bərr vəl-fəcir vəl-mü'min vəl-kafir vəl-əvvəlinə vəl-əxirin. Və deyir ki, birinci növ ruzi ümumi ruzi vermədir ki, bu yaxşıya da, günahkara da, yəni möminə də, kafirə də, əvvəldən gələnlərə, öncədən gələnlərə, sonradan gələnlərə, hər birinə aiddir. Və huva rizqul əbdən. Və bu cisimlərə, bədənlərin ruzisidir. Allah Taala buyurur: "Və mə min dəbbətin fil ardı illə aləllahi rizquhə." Yəni deyir, yer üzündə elə bir canlı yoxdur ki, onun ruzisini Allah verməsin. Hud surəsi 6-cı ayə. "Və lə yəni rizquhu subhanahu lil kafir və təvsiətuhu aleyh bil anval wal awlad wa nahwa zalika radahu anhu fa innahu subhanahu yu'ti ad-dunya man yuhibbu wa man la yuhib." Və deyir ki, bu o anlama gəlməsin ki, Allah Taalanın kafirə ruzi verməsi və ona bolluca mal və övlad verməsi və bunun kimi nemətlər verməsi bu Allah Taalanın ondan razı qalması anlamına gəlməsin. Çünki Allah Taala dünyanı sevdiyinə də verir, sevmədiyinə də verir. وَلَيْسَ كَثْرَةُ الْعَطَاءِ فِي الدُّنْيَا دَلِيلًا عَلَى كَرَامَةِ الْعَبْدِ عِنْدَ اللَّهِ كَمَا أَنَّ قِلَّتَهُ لَيْسَ دَلِيلًا عَلَى هَوَانِهِ عِنْدَهُ. Deyir ki, Allah Taalanın çoxlu ruzi verməsi, Razzaq olan Allahın çoxlu ruzi verməsi bu dünyada qulun Allah qatında hörmətli olmasına dəlalət etmir. Necə ki, Allahın verdiyi ruzinin azlığı da onun Allah qatında aşağı olmasına dəlalət etmir. Ona görə də Allah Taala buyurmuşdur: "Fəəmməl insanu idə məbtələhu rabbuhu fəəkraməhu və nə'aməhu fəyəqulu rabbi əkramən və əmmə idə məbtələhu fəqədər aleyhi rizqahu fəyəqulu rabbi əhənən." Allah Taala Əl-Fəcr surəsi 15-16-cı ayda buyurur ki, insana gəlincə Rəbbi onu sınayıb ehtiram göstərəndə və ona nemət verəndə Rəbbim mənə ehtiram göstərdi deyər. Amma onu sınamaq üçün ruzisini azaldanda Rəbbim məni alçatdı deyər. Yəni Allah Taalanın hər bir ruzi bu dünyada ruzi nemət verdiyi nemət verdiyi kimsə o demək deyil ki, o insan hörmətlidir və ucadır. Və la kullu men qadərtu aleyhi rizqahu fə huvə məhənun lədəyyə. Və həmçinin Allah Taala kimə yəni kimin ruzisi azdırsa o Allah qatında yəni aşağı deyildir. Və innəməl qina vəl fəqr vəl sə'at vəl dîq ibtilaun min Allah və imtihanun liyələmə şəkir minəl kafir vəl sabir minəl cəzi'. Və deyir ki, əslində isə Allah Taalanın varlı etməsi, kasıb etməsi, yəni bolluq verməsi və sıxıntı verməsi bu Allah Taala tərəfindən olan bir imtahandır. Və bununla da bu imtahanla da Allah Taala yəni şükür edəni nankorluq edəndən ayırır və səbr edəni
səbr etməyib dözümsüzlük göstərəndən ayırır. İkinci növ isə dedik ki, birinci Allah Taala'nın qullarına ruzi verməsi iki cür, iki növdür. Birincisi ümumidir ki, Allah Taala onu sevdiyinə də, sevmədiyinə də, möminə də, kafirə də verir. İkincisi isə النوع الثاني رزق خاص وهو رزق القلوب وتغذيتها بالعلم والإيمان والرزق الحلال الذي يعين على صلاح الدين. Və deyir ki, ikinci növ ruzi isə bu xüsusi bir növdür ki, bu möminlərə aiddir və bu qəlblərin ruzisi və qidal qəlblərin ruzisidir ki, bununla qəlblər elmlə, imanla və halal ruzi ilə qidalandırılır. Hansı ki bu insanın dininin düzəlməsinə səbəb yardımçı olur. Və hədə xassun bil müminin alə məratibihim minhu bi hasb ma taqtadihi hikmətuhu və rəhmətuhu. Və deyir ki bu Allah Taalanın yəni hikmətinin və rəhmətinin yəni boyutunda Allah Taalanın öz mömin qullarına onların dərəcələri etibarı ilə xas olan bir, yəni şeydir ki, bunu Allah Taala yalnız möminlərə vermişdir. Sonra deyir ki, "Və men yu'min billahi və ya'mal salihan yudkhilhu cennatin tecri min tahtiha al-anhar xalidin fiha abada qad ahsanallahu lahu rizqa." Al-aya. Və Allah Taala At-Talaq surəsi 11-ci ayədə buyurur ki, "Hər kəs Allah'a iman gətirib salih əməl işləsə, Allah onu içində əbədi qalacağı, ağızları altından çaylar axan cənnət bağlarına daxil edər. Allah ona gözəl ruzi nəsib etmişdir. Sonra isə müəllif Hafizəhullah buyurur, وَقَدْ هَذَّرَ سُبْحَانَهُ عِبَادَهُ مِنَ الْإِنْشِغَالِ بِالرِّزْقِ الدُّنْيَا الْفَانِ عَنْ رِزْقِ الْآخِرَةِ الْبَاقِي فَقَالَ سُبْحَانَهُ مَا عِنْدَكُمْ يَنْفَدُ وَمَا عِنْدَ اللَّهِ بَاقَ الْآيَةِ Və deyir, ona görə də Uca Allah, uca və nöqsansız olan Allah öz qullarını fani dünya ruzisini qazanmaqla məşğul olmaqdan çəkindirmiş və yəni o halda ki, bu cür ruzi qazanma əgər insanı axirət ruzisini qazanma qalıcı olan axirət ruzisini qazanmaqdan çəkindirərsə, yəni bu cür fani dünya ruzisi qazanmaqdan çəkindirmişdir. Halbuki insanın ruzi qazanmağında bir problem yoxdur. Lakin o halda ki, insanın ruzi qazanmağı onu axirət ruzisindən məhrum edirsə, Allah bu haldan çəkindirmişdir və Allah Taala Ən-Nəhl surəsi 96-cı ayda buyurur ki, sizdə olan nemətlər tükənəcək, Allah yanında olan nemətlər isə daim qalacaqdır. وَالْعَاقِلُ لَا يُشْغِلُهُ الرِّزْقُ الدُّنْيَا وَإِنْ كَثُرَ عَنِ الْغَايَ الَّتِي خُلِقَ لِأَجْلِهَا وَأَوْجَدَ لِتَحْقِيقِهَا وَهِيَ عِبَادَةُ اللَّهِ وَإِخْلَاصُ الدِّينِ لَهُ كَمَا قَالَ سُبْحَانَهُ وَمَا خَلَقْتُ الْجِنَّ وَالْإِنسَ إِلَّا لِيَعْبُدُونَ مَا أُرِيدُ مِنْهُمْ مِنْ رِزْقٍ وَمَا أُرِيدُ أَنْ يُطْعِمُونَ إِنَّ اللَّهَ هُوَ الرَّزَّاقُ ذُو الْقُوَّةِ الْمَتِينُ الْآيَة Və deyir ki, əgər ağıllı kimsəni dünya ruzisi qazanmaq, onun yəni yarandığı qayə hansı ki yarandığı qayədən yayındırmaz, o qayə üçün ki yəni yaranıbdır. Yəni o halda ki insanın ruzisi dünya ruzisi ilə məşğul olar və bununla həddindən çox məşğul olar və bu məşğuliyyət onu qayəsi üçün yarandığı məqsəddən yayındırarsa və o hansı ki o qayə nədir? Allaha ibadət etmək və xalis dini xalis Allaha məxsus edərək Allaha ixlasla ibadət etməkdən yayındırarsa, yəni bu yəni ağıllı kimsə bunu etməz. Və Allah Taala nə buyurmuşdur? Mən cinləri və insanları mənə ibadət etsinlər deyə yaratdım. Diqqət yetin, ayədə Allah Taala ancaq sözünü işlədir. Yəni, mən cinləri və insanları ancaq mənə ibadət etmək üçün yaratdım.
ancaq mənə ibadət etmək üçün yaratdım, deyir Allah Taala. Sonra isə deyir, mən onlardan ruzi istəmirəm, mən onlardan məni yedirtmələrini də istəmirəm. Həqiqətən Allah ruzi verəndir, yəni Ər-Razzaqdır. Həqiqətən Allah ruzi verəndir, qüvvət sahibidir, mətindir. Sonra isə deyir, bəl yəcəalu zəlikə səbilən lilin ridallahi və buluğ cənnətin nəim. Deyir, əksinə, yəni insan bu ruzi qazanmasını Allahı, yəni ruzi qazanmaqda, yəni qeyd etdiyimiz kimi problem yoxdur, lakin insan o, yəni həddən artıq ruzi qazanmağa bağlayıb axirətini unudarsa, bax burada problem var. Ona görə də müəllif Hafizəhullah buyurur ki, əksinə gərək, yəni mömin kimsə, yəni öz, yəni bu ruzi qazanmağını Allahın razılığı üçün bir yol etsin və cənnətlərə, nəim cənnətlərinə çatmağa bir yol, yola çevirsin, səbəbə çevirsin. Necə ki Allah təala buyurmuşdur: "Cənnəti adinin illəti va'ada'r-rahmanu ibadahu bil-ghayb. İnnehu kana va'duhu ma'tiyə. La yasma'una fiha lagwan illa salama. Və lahum rizquhum fiha bukratan və əşiyyə. Tilkəl cənnətü ləti nurithu min ibadina mən kəna təqiyyə." Əl-əyə. Görün, uca Allah bu ayələrdə nə buyurur? Sübhanallah, bu ayələri diqqətlə dinləyin. Allah Teala buyurur, bu cənnət mərhəmətli Allahın öz qullarına vəd etdiyi və onların görmədikləri ədin bağlarıdır. Onun vədi mütləq yerinə yetəcəkdir. Onlar orada boş sözlər deyil, ancaq salam eşidəcəklər. Orada səhər axşam onların ruzisi olacaqdır. Qullarımızdan olan müttəqilər, yəni Allahdan qorxanlar üçün miras edəcəyimiz cənnət budur. Sonda Allahdan istəyirik ki, bizi Allahdan qorxan həqiqi qullarından, həqiqi müttəqilərdən etsin və bizə öz lütfi və kərəmi ilə nəim cənnətlərini nəsib etsin. İnnehu təbarəka və təalə səmiun mücib. Həqiqətən də uca olan Allah eşidəndir və cavab verəndir. Və sallallahu alə nəbiyyina Muhammed və alə alihi və sahbihi əcməin. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم